Estem Aşatçılar Takvimi'nden de gördüğünüz kimi bugün Beynəlxalq Muzeyler Günü'dür ve ona göre de stüdyamızda qonağımız var. İstiqlal Muzeyinin direktor ve sesini icra eden elmi işçi Sədi Mirsəyevli qonağımız. Salam sabahınız seyirli olsun. Hoş geldiniz. Hoş geldiniz. İstiqlal Muzeyinə maraq nə qədərdir? İstiqlal Muzeyi bildiğiniz kimi Azərbaycan dövlətçilik tarixində ilk muzeydir. 1999-cu ilin 7 dekabrında parlamentin bir illiyi münasibətlə yaradılmışdır və bu profili, tarix profili olmasına baxmayaraq Azərbaycanın dövlətçilik tarixini özündə etifa edən muzeydir və müxtəlif cəmiyyətimizin müxtəlif kateqoriyalarından muzeyə maraq daha çoxdur və biz bunu real, yəni bu pandemiya dövründən əvvəl də şahid ola bilərik və bu onlayn xidmət zamanında tamaşaçıların muzeyə marağının şahid ola bilərik. Ümumiyyətlə, pandemiya dövründə muzeyin fəaliyyəti nədən ibarətdir? Bu haqda məlumat verir. Təbii ki, bu pandemiya dövründə digər muzeylər və mədəniyyət müəssisələri kimi Azərbaycan İstiqlal Muzeyi də onlayn şəkildə öz fəaliyyətini təşkil etdi və müxtəlif layihələr həyata keçirdi. Misal üçün, bir eksponatın tarixçəsi, Məni Sən Tanıt, Qələbə Naminə, Cəbhədən Məktub. Yəni, bu kimi layihələr və eyni zamanda onlayn canlı ekskursiyalar müxtəlif internet proqramları üzərindən və eyni zamanda da belə desək, onlayn sərginin də təşkilini həyata keçirmiş oldu pandemiya dövründə. Baxın, layihələr dediniz. O layihələr haqqında qısa məlumat verək. Nədir onların məqsədi? Bir eksponatın tarixçəsi layihəsi, yəni muzeyin fondlarında, ekspozisiyasında qorunub saxlanılan nadir, tarixi maraqlı olan eksponatlar haqqında bilinməyən tərəfləri haqqında tamaşaçılara, muzeyin izləyicilərinə məlumatlar, video roliklər hazırlanırdı müxtəlif vaxtlara uyğun olaraq və bu da muzeyin həm sosial şəbəkələrində və YouTube kanalında da mütəmadi olaraq nümayiş etdirilirdi. Digər layihələr haqqında? Digər layihələrdən biri Cəbhədən Məktub, yəni 2-ci Dünya Müharibəsində belə deyək, qələbənin əldə edilməsinin 75 illiyinə bağlı Cəbhədən Məktub yaz əsgərlər tərəfindən ailə üzvlərinə və ailə üzvlərindən onlara yazılmış məktublar muzeydə qorunub saxlanılır ki, muzeyin elmi işçiləri və digər əməkdaşları tərəfindən həmin məktublar video rolik şəklində səsləndirilirdi və Məni Tanıt layihəsi də vardı ki, biz onlayn ekskursiyalar həyata keçirdirdik və o ekskursiya müddətində tamaşa edirdik ki, gördüyünüz və bizdən eşitdiyiniz hansısa bir maraqlı eksponatın siz ifa edin, yəni onu siz tanıtdırın. Burada məktəblərin rolu çox böyük oldu. Respublikanın Tovuz şəhərinin, Lənkəran, Masallı, Sumqayıt və digər şəhər və rayonların məktəbləri aktiv iştirak etdi və biz bunun 11 mayda yekunlaşdırdıq və qalib olan məktəblərimizi də muzey tərkibəsində mükafatlandırdıq. Yeni eksponatlar, yeni bax, qeyd etdiyiniz məktublar olur mu? Yəni yeniləri muzeyə gəlib nəyə görə bu sual verdim? Çünki bu yaxınlarda belə deyim, mənim babamın atası illər öncə yəni Vətən müharibəsində iştirak edib və itkin düşmüşdü. Bu yaxınlarda bizim qohumlardan yəni arxivdən araşdırıb bəzi məktubları tapmışlar və onu gördüm. Yəni yeni məktublar ərsiyə gəlirmi ki, hansı ki muzeyə təqdim olunur? Muzey öz fəaliyyətini yəni toplama işi beləcə fond işinin toplanması istiqamətində fəaliyyətini davam etdirir. Bəli, davam etdirir və bu pandemiya dövründə də belə bir bizim əməkdaşımız Tovuz şəhərində, yəni bu pandemiyada orada yaşayırdı və bu hərəkət edə bilmirdi. Yəni mövcud olduğu yerdə idi və orada Sovet İttifaqı qəhrəmanı Yusif Sadıqovun belə desək ailəsi ilə görüşdü bu 4 may yumuşaldılma prosesindən sonra. Ailəsi tərəfindən Azərbaycan İstiqlal Muzeyinə nadir fotolar və s. Azərbaycan İstiqlal Muzeyinə hədiyə olunmuşdu. Bəli. Yəni bu istiqamətdə toplama işləri də davam etdirilir muzeydə. Hər muzeyin özünə uyğun təhlilikləri olur. Nədir İstiqlal Muzeyinin digər muzeylərdən? Bildiyiniz kimi muzeylər bədii və qeyri-bədii profilli olurlar, tarix profilli. Azərbaycan İstiqlal Muzeyi də tarix profilli muzeydir. Ancaq bizim belə desə, fəaliyyətimizin əsas istiqaməti əgər muzeyə daxil olarsa, muzeyin ekspozisiyasına daxil olarsa, orada görə bilərsiniz ki, Azərbaycanın dövlətçilik tarixini özündə ehtiva edir. Misal üçün, Cumhuriyyət zalı var, Cənub Azərbaycan zalı var, Sovet döneminin 70
işçiliği, repressiya, İkinci Dünya müharibəsi illəri və bugün bildiyimiz kimi həm də 18 may Laçın şəhərinin işğalı gündür və Qarabağ zalı və müasir Azərbaycan zalı fəaliyyət göstərir ki, bu da hər bir o zallarda nümayiş olan eksponatlarla tamaşaçıların maraq dairəsindədir. Aydındır. Bugün də xüsusilə qeyd etmək istəyirəm. 18 may Beynəlxalq Muzeylər günündə muzeylər bərabərlik, müxtəliflik və inklüzivlik devizləri altında beləcə fəaliyyətini davam etdirir. Azərbaycan İstiqlal Muzeyində bu istiqamətdə bərabərlik adlı onlayn saat 12-də onlayn ekskursiya həyata keçiriləcək ki, cəmiyyətimizin həssas təbəqələrinin beləcə hansı ki onların imkanları yoxdur muzeyləri ziyarət etməyə, muzey olaraq biz onların görüşünə gələcəyi onlayn şəkildə və burada bir çox muzeylər var. Quba, Masallı, Şamaxı və Qazax bu muzeylərdən birbaşa canlı bağlantı olacaq və hər bir muzey özünün maraqlı bir cüşəsini həmin tamaşaçılarına nümayiş etdirəcək və biz düşünürük ki, post-pandemiya dövründə də bu onlayn xidmətləri davam elətdirək və tamaşaçılarımızı, yəni bizə gəlməyə imkanları olmayan və gəlməkdə çətinlik çəkən insanların belə desək görüşünə muzey olaraq biz gedək. Çox gözəl qeyd etdiniz. Yəni post-pandemiya dövründən sonra əslində çox sevindirici bir haldır ki, onlayn olaraq muzeyləri ziyarət etmək də olur və ümid edirəm ki, qeyd etdiyiniz kimi post-pandemiya dövründə, yəni bu karantin rejimi inşallah ki yaxın günlərdə bitər. İnşallah. Həmin günlərdə də artıq muzeyi ziyarətçilər ziyarət edir və yeni nələr təqdim olunacaq? Artıq bu yəni bu gündən muzeylərin fəaliyyəti bərpa olunur, belə desək. Çox özür istəyirəm, mən də fikirləşirəm ki, bu həftə yəqin ki, bir hara gedək təşkil edə bilərik sizin muzeydə. Artıq muzeylər fəaliyyətlə başlayıb, həm də tanış eləyərik biz izləyicilərimizi. Yəni, biz nəzərdə bu pandemiya dövrünün, yəni muzeylərin açılışı ilə yanaşı onlayn xidmətimizi də davam etdirəcəyik. Yəni, artıq, belə desək, tamaşaçılarda maraq, yəni biz müşahidələrimizi, təhlillərimizi aparmışıq və tamaşaçılarda marağın artdığını görürük bu onlayn şəkildə ekskursiyalara. Demək olar ki, həftənin hər günü biz onlayn şəkildə xidmət edib bu proseslə yanaşı metodiki köməkliklər də aparırıq muzey tərəfindən, fond işinin təşkil və idarə edilməsi ilə bağlı regionlarda fəaliyyət göstərən muzeylərin əməkdaşları üçün eyni zamanda da onlayn metodiki köməkliklər həyata keçirilir. Muzeydə olan ən maraqlı eksponatlardan da alsaq. Təbii ki, hər muzeyin ən maraqlı bir eksponatı olur. Muzey şünas üçün, yəni mən peşəm muzey şünaslıqdır. Mənim üçün hər bir eksponatın dəyəri və maraqlı tərəfi çoxdur. Və hər bir eksponat özündə bir tarixi və maraqlı tərəfi eytiva edir. Misal üçün, mən birinin yox, bir neçəsini çəkə bilərəm. Şeyx Şamilin məktubunu deyə bilərəm sizə. Azərbaycan görkəmli mütəfəkkir Əli bəy Hüseynzadənin şəxsi kolleksiyasına daxil olan Əli bəyin rəsim əsərlərindən deyə bilərik. Onun qohumlarım, Bibi Heybət, həbsxanada olan zaman çəkdiyi rəsim əsəri. Qarabağ müharibəsi zalından biz göstərə bilərik. Azərbaycan işçili hərbi reportyoru Seydağa Mövsümlünün kamerasını Cənubi Azərbaycandan göstərə bilərik. Təbrizin təhvil verilməsi ilə bağlı olan qılınç və s. bu kimi eksponatlar öz tarixi tərəfləri ilə tamaşaçılarda maraq oyadır. Əslində çox maraqlı eksponatlar var və düşünürəm ki, həmin bax, bu İstiqlal Muzeyini ziyarət etməyə dəyər məncə. Buyurun, buradan da bütün tamaşaçılarımıza artıq səslənirik ki, muzeylər öz qapılarını sizlər üçün artıq qısa bir fasilədən sonra açır və muzeyləri real olaraq ziyarət edə bilərsiniz. Təşəkkür edirik sizə. Çox sağ olun. Minnətdarıq bugün qonağımız olduq. Təşəkkürümüzü bildiririk. Minnətdarıq və əziz tamaşaçılar qeyd etmək istəyirəm ki, qonağımız İstiqlal Muzeyinin direktor vəzifəsini icra edən Sədi Mirsevli idi. Bir daha dərin təşəkkürümüzü bildiririk və əlbəttə ki, inşallah ki, biz də muzeylərimizi ziyarət edərik, o günü yaxın günlərdə görərik.